İş adamları, jurnalistlərdən çox hədəflənir. Deputat Əqil Abbas açıqlama verib. Aytən Məmmədovanın, jurnalist Aytən Məmmədovanın naməlum şəxs tərəfindən hücuma məruz qalması ilə bağlı xəbər artıq bir neçə gündür ki, gündəmdədir. Bununla bağlı istintaq davam edir. Məsələ ilə bağlı Millət Vəkili Əqil Abbas bakupost.az-a açıqlama verib. Millət Vəkili bildirib ki, təqsir jurnalistdə yox, istənilən vətəndaşa qarşı silahlı hücum cinayət hesab olunur. Hazırda jurnalistə qarşı edilən cinayət hüsrə əməliyyat istintaq hərəkətləri davam etdirilir. İstintaq başa çatmamış necə demək doğru olmaz. Yəqin ki jurnalistə hücum edəni axtarıb tapacaqlar. Yalnız jurnalistə yox, eyni zamanda adi vətəndaşlara qarşı edilən hücum da cinayətdir və cinayətkar tapıb cəzalandırılmalıdır. Əlbəttə ki jurnalisti yazdığı yazıya görə təhdid və təqib etmək ağır cinayətdir. Jurnalist azad ölkədə yaşayır və azad sözünü deyib ona təziq etmək qəbul olunmazdır. Hüquq mühafizə orqanları bu işə ciddi yanaşmalıdır. Jurnalist belə təhdidlərə tez-tez məruz qalırsa, həyati təhlükə varsa, Daxili İşlər Nazirliyinə müraciət edib təhlükəsizliklə bağlı ona qoruma ayrılmasını istəyə bilər. Düzdür. İndi hər bir jurnalistə qoruma ayırmaq mümkün deyil. İndi iş adamları jurnalistlərdən çox hədələnir. Onların hərəsinə qoruma vermək olmaz axı. Amma jurnalist müraciət etsə ona qurma ayrılə bilər. <coughs> Deputat Aqil Abbas gündəmdə olan məsələni müzakirə edib, fikirlərini bildirib. Vəm yardımdadır. Mən Daxili İşlər Nazirliyinə o zaman Fərhad Əliyev və qardaş Şərif Əliyev mənə hücum edəndə Xuralın qəzet vaxtlarında o zaman mən müraciət etmişdim, silah hüququ istəmişdim. Daxili İşlər Naziri Ramil Subov o zaman mənə jurnalistlərə silah verilə bilməyəcəyini, amma istə istədiyim təqdirdə mənə qoruma ayrılacağını söyləmişdir. Təbii ki, mən o zaman polisin qorumasından imtina elədim. Yəni praktikada belə məqam var, amma nə qədər jurnalistə qoruyasan ki? Yəni ölkədə artıq jurnalistlər qorumalarla Daxili İşlər Nazirlərinə nazirliyinə qorumaları ilə gəzəcəksə, o zaman ta, nə oldu da bu nə sabitliyi oldu, bu nə stabilliyi oldu? E daxili işlər nazirliyinin qorumasını da basıb törəcəklər. Bəkiyəki e, Daxili İşlər Nazirliyində elə hər şey rəvandımı? Burda nazir görüşür mü Fəlsəfəfərovla, Zəül Əkbərlə? Oradan bir evdə çəkmir, buları salırlar təpəyin altına, başlarını yerə çökürlər. E, sonra da nazirə müraciət edirlər, heç bir xəbər yox. Bəxtiyar Hacıyev gəlib gətirib, götürüb evinə aparırlar. Döyürlər, başını oyun açırlar, heç bir xəbər yox. Aytenin boğazına bıçaq çəkiblər, heç bir xəbəri yoxdur. Ölkədə sabitlik, stabillik qalmaz ki. Hər halda deputatların danışması və jurnalistlərin döyülməsinə münasibət göstərilməsi və onun itirilməsi təqdirə şayandır.